Bugün növbəti köç kərvanı ilə Laçın şəhərinə çatan ailələrə evlərinin açarları təqdim olunub. Laçına çatdıqdan sonra onlara ana əməkdaşları tərəfindən mina və partlamamış silah sursatların təhlükəsi barədə ətraflı məlumat verilib. Açarların təqdim edilməsi mərasimində Laçın rayonunda Azərbaycan Prezidentinin xüsusi nümayəndəliyi, Laçın rayonunda bərpa tikinti və idarə etmə xidməti, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin əməkdaşları və digər şəxslər iştirak ediblər. Ailələr sevinç hissi ilə açarları təhvil alıb və öz evlərində məskunlaşıblar. Bununla da Laçın şəhərində 552 ailə, yəni 2031 nəfərin daimi məskunlaşması təmin edilib.